Narkotiklərin qanunsuz dövrüyləyəsində ittiham olunan Cavid Babaşovun cinayət işi üzrə məhkəmə araşdırması başa çatıb. Sumqayıt Ağır Cinayətlər Məhkəməsində hakim Fəhmin Hümbətovun sədrliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən Cavid Babaşov narkotik satışında təqsirli bilinərək 7 il 6 ay müddətinə azadlıqdan məhrum olunub. Prokuror ittiham olunan şəxsə 9 il həbs cəzası istəmişdi. Xatırladaq ki, Cavid Babaşov bir il əvvəl Sumqayıt şəhər polisi idarəsinin əməkdaşları findən saxlanılıb. Rəsmi məlumata görə, meyxana açının üzərinə baxış keçirilən zaman 206 qram narkotik vasitə heroin və elektron tərəzi aşkar edilib. Cavid Babaşova Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə ittiham elan edilərək barəsində həbs qəti imkan tədri seçilib. Onu da əlavə edək ki, ittiham olunan şəxs Cavid Sumqayıtlı tanınmış meyxanaçıdır.